Yapıştır kıtsından. Ağa yapıştır kıtsından bir zahmet. Nasır Cavufa, bakın qabağındakı xalça mundar olub. Verim orada bir islat burada. Bax mənə çıxanda da bir qusl elə xal. Feylən sənin səsin həmsə elə götürüb, deyək görür. Mənim səsimi hamı eşidir, amma nöytin hürman, heç kəs eşitmir. Hə, evə şimdi mundara çəkdin sən bu işlərinə.